Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın Basarkeçer rayonunda gənc qadın intihar edib. Müsavat.com'un erməni mediasına istinadən yaydığı məlumata görə 23 yaşlı Lilt noyabrın 11-də hamamda özünü asıb. Meyidin xarici müayinəsi zamanı zorakılıq əlamətləri aşkar edilməyib. Faktla bağlı Basarkeçer rayon İstintaq İdarəsində cinayet işi başlanıb. Mənbənin sözlərinə görə Lintin əri Ermənistan-Azərbaycan orduları arasında baş verən son toqquşmalar zamanı dünyasını dəyişib.